Da dizel var bir tane 4 fara. Salam kardeş. Pazar olsun, ne istediysen. İli neydi bunun? 2001'di, 2 motordu dizel. 12 yarıma değil. Yani xərcisi maşındı, yani xərci var. Belə də yani. Salam bazar olsun. Neçə deyirsən? 6300. 2 motordu. Benzin dizel. Benzin. Xeyir olsun. Hə, 190 soruşduq. Salam eləyəcəm, bazar olsun. Neçə deyirsən bunu? 13 yarım. 2013. 2013, 13 yarım. Bu monte belə nasıl olur? Belə bir şey yoxdur. Monte nə fərqi var? Niyə yoxdur? 2013, 13 yarıma. 1.8'dir qaqa bu. 1.4. Hə, turbodur 1.4. 1.4 turbo motordur. Burada bir dənə Opel var, dizel. Pazar olsun qardaş. İli nədir bunun? 2006. Neçəyə? Neçəyə? 10600 deyir. 10600. 1.3 motor dizel. Mexanikadır. İlin neçə dedin qaqa? 2006. Bəli, 2006. Mart 2006 Mart. Pazar olsun qardaş. Neçə deyirsən? 2008 qardaş. Sən 12.6 ya. 2008. Bu ekonomik sınıf maşınlar da yani kim istese. Göstereceğim. Kia Ceptian var öyle burada. Salam pazar olsun. İlik kıymeti neydi bunun? 2008, 13.800. 2008'di, 13.800. Kia Ceptian. Kim iyiydi diyelim ya? Sattım. Kuruz 18'di bu gaga. 16. Neçə deyirsən? 16.500. 1.4 turbodur da. 1.4 turbodur. Bazar olsun qardaş. 1.4 turbodur. 2016. 16.500 deyir. Ay pazar olsun. Neçə deyirsən bunu? 9'am. İli nə idi? 2002. 2002 Opel Astra. Turgon. 96 maşın. Bir tane de Opel var burada. Salam kardeş, pazar olsun. İli kıymeti neydi? 2005, 1.4, 10.800. 10.800, 1.4, 2005. Bir tane Optima var burada. Kim istiyor Optima? Kıymetin diyelim de ha. Salam aleyküm. Neçəydi sənə tər? 20.000-ə. İli nə idi bunun? Hə, 2011 motor. 2 turbo da. Bazar olsun. 2 turbo motordu. Yəni 20.000-ə dəyər yəni.